Müdafiə Nazirliyi Füzuli rayonunun aşağı Rəfədinli kəndindən video görüntülər yayıb, indi o görüntüləri ekranlara gətirdik. Dedim ki, bu kənd Qarabağ silsiləsinin düzənliyində yerləşir və aşağı Rəfədinli kəndi Füzuli rayonunun inzibati ərazi vahidinə daxil kənddir. Vaxtı ilə kənd əhalisinin əsas məşğuliyyəti ilə kənd təsərrüfatı, əkinçilik, maldarlıq və heyvandarlıq olub. 1993-cü ildə Ermənistanın işğal etdiyi bu yaşayış məntəqəsini Azərbaycan Silahlı Qüvvələri 2020-ci il 22 oktyabr tarixində azad edib.